Her birinize təşəkkür edirəm gəldiyinizə görə, bəlkə və xüsusi təşəkkür edirəm dəvətinizi qəbul etdiyinə görə. Mənim üçün də çox maraqlı bir çıxış gözləyirəm. Mövzu çox maraqlıdır. Düşünürəm ki, ənənəvi formatda, yəni təqribən 40-45 dəqiqə sizin özünüzdə nasıldır, mövzu haqqında fikirlərinizi bildirəcəksiniz. Sonra bir o qədər də sual-cavab bölümü olacaq. Təşəkkür edirəm, amma xahiş edirəm telefonların səsini alın. Kim Wi-Fi-da varsa çıxsın ki, canlı yayıma mane olmasın. Buyurun, Bəhtiyar Bey. Mən də bir daha hamınızı salamlayıram və Natiq Bey məlumat verənlər ki, biz realda görüş etməsirik. Sözün orası bir müddət fikirləşdim ki, hansı mövzuda təmsil yaxşı olar. Bir texniki hansı mövzu ola bilər ki, xaricdə təhsil, Amerika və Azərbaycan təhsil arasındakı fərqlər və s. və s. Amma sonra fikirləşdim ki, axır vaxtlar gənclər daha çox müxtəlif liderlik təşəbbüslərinə meyil edirlər və qarşıdakı müddətdə elə hadisələr ola bilər ki, orada gənclərin həm fəal olmağa, həm də sağ qalmağa vacib ola bilər. Və fikirləşdim ki, bizim Kennedy məktəbində keçdiyimiz bəzi dərslərdən müəyyən hissələri sizinlə paylaşam. Və yaxşı olar ki, qısa olsun birinci giriş hissəsi və maraqlı hissəsi, çox güman ki, sual-cavab hissəsi də olacaq. Ümumiyyətlə, liderlik nədir? Yəni, mən əvvəl Amerikaya gelməmişdən əvvəl fikirləşirəm ki, liderlik yəni ancaq kütlə qarşısında çıxış eləyən, nə bilim, qəzetlərdə, manşetlərdə olan şəxslər olur. Amma orada bizdə, bəzi dərslərdə biz çox fərqli liderlik tiplərini gördük və onların arasında adaptiv liderlik dərsləri də var idi. Məsələn, mən 2004-cü ildə Bakı Dövlət Universitetində oxuyanda bir təşəbbüsə başlamışdım. Təhsillər rüşvətə yox praksiyası. Mən fikirləşirdim ki, buna nə səbəb olub və deməli, birinci kursdan dördüncü kursa qədər təbii ki, o rüşvət hallarını biz görürdük universitetdə ki, müəllim oxuyan tələbələrdən rüşvət istəyir, oxumayan tələbələr ümumiyyətlə universitetə gəlmir, amma nəticədə fərqlənməyini bitirir və s. Amma yekun o nöqtə nə vaxt olmuşdu? Deməli, diplom müdafiəsi vaxtı, ümumiyyətlə, universitetə gəlməyən hansı bir şəxs bayaq elə bir neçə nəfərlə danışırdı bu barədə. Lövhədə düsturları yazır, hansıları ki, ona yazıb veriblər. Və orada bəzi hərflər var, alfa, gamma, nə bilim, psi, falan. Onları oxuya bilmir. Məndən xahiş edir ki, bir dənə bunları latin hərflərlə yaz, mən üzündən oxuyanda bilim də hansı hərf, hansı hərfdir. Deməli, 5 aldı. Və qırmızı diplomla Bakı Dövlət Universitetini bitirdi. Amma bir çox insan 4, 3 və digər qiymətlər alınır. Onda biz, yəni sadəcə olaraq bir web-sayt açdıq, rüşvətə yox nöqtədə və həmin vaxtlar Facebook ümumiyyətlə yox idi və internet o qədər də geniş yayılmamışdı. Amma buna baxmayaraq bir neçə min tələbə o təşəbbüsə qoşuldu, biz müxtəlif yerlərdə aksiyalar keçirdik və s. Nəyə görə, məsələn, liderlik təhlükəlidir? Ona görə ki, siz kimlərinsə öyrəşdiyi bir həyat tərzinə, kimlərinsə hansısa özünə qəbul elədiyi dəyəri və yaxud hansısa postunu, hansısa rahatlığını pozmağa çağırışlar edirsiniz. Və o çağırışlar həmişə müqavimətlə qarşılanır. Yəni, istənilən dəyişiklik, hətta yaxşı dəyişiklik olsa belə, tutar ki, reala biz bugün desək ki, bu ofisdən çıxırsınız daha yaxşı bir ofisə, kimlərsə narahat olacaq ki, biz buraya öyrəşmişik, yeni ofisdə nə olacaq, biz onu bilmirik, internet sürəti necə olacaq, küçədən keçənlər, maşının səsi və s. Yəni, o dəyişiklik həmişə qeyri-müəyyənliklə bağlı olur deyə bir müqavimət olur. Birincisi buna görə müqavimət olur və ikincisi siz kimlərinsə nələrisə itirməyinə səbəb olursunuz. Məsələn, universitetdə bir semestr müddətində hüquq fakültəsində tutaq kimsə 10 min dollar pul topluyur tələbələrdən və o düşünür ki, Bəxtiyar gəlir və yaxud Məmməd gəlir, Leyla gəlir, təhsildə korrupsiya ilə mübarizə aparır. Nəticədə mən belə deyək, ayda 270 manat maaşla dolanmalı olacaq. Avtomatik olaraq ortadakı məsələni yox, o məsələni səsləndirən şəxsi hədəf seçir. Buna görə birincisi oradan hücumlar gələ bilər. İkincisi, hətta siz yaxşılığını istədiyiniz adamlardan belə
sizə qarşı müqavimət ola bilər. Məsələn, mən yadımdadır 2004-də təhsildə rüşvətə yox aksiyasında ən böyük müqavimət universitet rəhbərliyindən yox, tələbələrdən gəlirdi ki, biz o belə rahat keçirik də imkanları. Yəni, niyə biz gedib dərs oxumalıyıq səhərdən axşama qədər və s. Mən 50 dolar verirəm. Keçirəmsə, sən bizim rahatlığımızı niyə bozursan? Yəni, belə tələbələr də kifayət qədər çox çıxırdı. Və avtomatik olaraq siz nəyisə dəyişməyə çağırırsınızsa, kimlərsə müəyyən səbəbləri, onların öyrəşdiyi bayaq dediyim kimi, dəyərləri dəyişməyə görə və yaxud status-quo-nu dəyişməyə görə sizi hədəf seçir və sizi neytrallaşdırmağa çalışır. Bu neytrallaşdırma müxtəlif formalarda ola bilər. Məsələn, ən pis variantı nədir? Qətildir. Bizdə Azərbaycanda bir neçə dəfə olub, jurnalistlər, məsələn, Elmar Hüseynov qətlə yetirilib, Rafiq Tanrı qətlə yetirilib. Bu, ən belə deyək, sərt versiyasıdır. Sizin səsləndirdiyiniz hansısa mesaj kiminsə ayağını tapdalayır, kiminsə marağına zərbə vurur və ən sərt formada sizi susturmağa qərar verirlər və belə deyək də, fiziki olaraq sizi məhv edirlər. Amma bu tək versiya deyil, yəni fərqli metodlarla fəal insanları, liderlik ilə məşğul olan insanları susdura bilirlər. Onlardan ikincisi həbsdir. Məsələn, İlqar Məhmədov həbsdədir, Mehman Hüseynov həbsdədir, İlkin Rüstəmzadə həbsdədir. Onların bəzilərinin belə deyək, formal avtoriteti var, belə deyək də, rəsmi olaraq, məsələn, real hərəkatının rəhbəri. Amma, məsələn, Mehman Hüseynovun rəsmi olaraq heç bir vəzifəsi yoxdur. Sadəcə olaraq onun geniş bir kütləsi var idi. Dediyi mesajlar kimlərisə narahat edirdi və onu susturmaq üçün başqa bir yol seçdilər, həbs yolu. Amma üzdə görünməyən başqa həbs yolu, neytrallaşdırma yolları da var. Məsələn, bunlardan birini mən deyə bilərəm, mükafatlandırma. Tutar ki, hansısa bir araşdırmacı jurnalistdir və araşdırmacı jurnalist hansısa bir mövzunu araşdırır, hansısa bir nazirliklə bağlı. Həmin o şəxs, hədəf olacaq şəxs düşünür ki, bu araşdırma yekunlaşsa mən hədəfə gələ bilərəm, mən kariyeramı bitirə bilər və yaxud da ki, bu məlumat ictimaiyyətə sızsa mənim üçün çox böyük bir problem ola bilər. Mən bu şəxsi neytrallaşdırmaq istəyirəm, amma necə neytrallaşdıra bilərəm? Öldürsəm problemdir, həbsə atmaq üçün kifayət qədər ciddi əsaslar olmalıdır, bu da yaramır. Ən zərərsiz yolla necə neytrallaşdıra bilərəm? Onu zəng edib tapşıra bilərəm harasa, baş redaktor qoysunlar. İlk baxışda belə deyək də, bu yaxşı bir fürsət kimi səslənir ki, jurnalist fikirləşir ki, mən dünən yazırdım A qəzetində, məni oxuydu 1000 nəfər və bu araşdırmanı oxuyasıydı 1000 nəfər, amma indi mən tutaq ki, B qəzetində və yaxud B agentliyində baş redaktor oluram, mənə maliyyə dəstəyi verilir, mənim geniş imkanlarım olur, daha böyük auditoriya çıxıram və s. Amma nə baş verir? O gündəlik işlərlə o qədər məşğul olur ki, gündəliyi onun o qədər genişlənir ki, artıq məşğul olduğu əsas şey unudur, fokusu itirir və məşğul olur, belə deyək də, gündəlik olaraq texniki işlərlə. Bunun özü də başqa bir neytrallaşmanın bir formasıdır ki, mükafat verilir sizə. Tutaq ki, bir vəzifədən başqa bir vəzifəyə keçirirsiniz, amma əsas işi siz unudursunuz, ona fokusu itirirsiniz və daha, belə deyək də, lazımsız, öz gündəliyinizdə olmayan məsələlərə vaxt ayırırsınız, əsas məsələni unudursunuz. Bununla bağlı başqa kifayət qədər xeyli misallar da ola bilər. Elə Azərbaycanın özündən, məsələn, QHT-lərə dəstək dövlət şurası. Mətbuata dəstək dövlət şurası və yaxud, nə biləyim, jurnalistlərə evlərin verilməsi və s. Mən indi adlar çəkmək istəmirəm, nə QHT-lər, nə jurnalistlər. Amma gözünüzü yumub biraz fikirləşsəz, baxa bilərsiniz ki, kifayət qədər çox jurnalistlər, kifayət qədər çox vətəndaş cəmiyyəti fəalları məhz bu şəkildə susdurulub, neytrallaşdırılıb. Mövzunun adındakı sağ qalmaq əslində tək fiziki sağ qalmaq yox, həm də ki, belə sağ qalmaqdan ibarətdir ki, yəni jurnalistə ev verilir, jurnalist kəskin yazırdı, nə isə araşdırırdı, cəmiyyəti görmək istədiyi bir yerə gətirmək istəyir, başladı.
Sonra hansısa qeyri-hökumət təşkilatı bir məsələni qoymuşdu gündəliyinə, o məsələ üzərində gedirdi və sonra Qeydlərə Dəstək Şurası onlara maliyyə ayırdı. Bir-iki dəfə getdilər, gəldilər, dostlaşdılar və ondan sonra baxırsan ki, həmin məsələ artıq unuduldu, gündəlikdən çıxdı və kənara qaldı. Və başqa bir neytrallaşdırma yollarından biri də odur ki, sizə şəxsi hücumlar olaraq sizi marginallaşdıra bilərlər və gündəliyinizi o qədər məşğul edə bilərlər. Məsələn, Facebookda siz hər hansı bir şey yazırsınız, öz gündəliyinizlə bağlı. Orada troll profillər sizi elə şəkildə qıcıqlandıra bilər ki, siz artıq gündəmdəki, öz gündəliyinizdəki məsələni kənara qoyub, başlayırsınız o ittihamlara cavab verməyə və nəticədə baxırsınız ki, bir də başınızı qaldırırsınız ki, bir ay keçib və siz gündəlikdə olan məsələ ilə bağlı heç bir iş görməmişsiniz, ancaq onlara vaxt ayırmışsınız, mənəvi, psixoloji, fiziki olaraq artıq belə deyək də tükənmişsiniz və əsas məsələ yaddan çıxıb qalıb. Və bunlarla necə mübarizə aparmaq olar? Deməli, birincisi, bizim bir professor var idi, Heifetz, onun ən çox istifadə elədi və hətta mən Azad Fikir Universitetində bunu demişdim, uzun müddət bir zarafat kimi qalmışdı. Nə olurdu, kimsə deyirdi ki, heyvan açıq, heyvan açıq. Onun bir analogiyası var ki, yaxşı lider və yaxud da ki, yaxşı liderlik fəaliyyəti ilə məşğul olmaq istəyən şəxs çox tez-tez heyvana çıxmağı bacarmalıdır. Və bu heyvana çıxmaq nə deməkdir? Deməli, bir rəqs salonu düşünün, orada ki, siz rəqs edirsiniz, siz sadəcə öz ətrafınızdakiləri görürsünüz və elə düşünürsünüz ki, bütün hər yerdə baş verən bütün hadisələr sizin ətrafınızda baş verən kimidir. Amma ikinci mərtəbəyə çıxıb baxanda görürsünüz ki, salonun sağ tərəfində tutaq ki, iki nəfər dava eləyir, salonun, nə bilim, o birisi küncündə iki nəfər ağlayır, o birisi tərəfdə kimlərsə gəlib, içirlər və s. Yəni, siz eyvanda ümumi mənzərəni görüb, yenidən rəqs salonuna qayıdırsınız. Eyni şəkildə də liderlikdə belədir. Yəni, siz öz ətrafınızda, Azərbaycan siyasətində çox tez-tez buraxılan səhvlərdən biri odur ki, tutaq ki, müsavatçılar gedir bir restorana və ya çayxanaya, ancaq öz çevrələrində olan insanlarla ünsiyyətdə olurlar və fikirləşirlər ki, bütün cəmiyyət belə düşünür. Cəbhəçilər eyni şəkildə, realçılar eyni şəkildə, müsbət dəyişikliklər eyni şəkildə. Fikirləşirlər ki, cəmiyyət homojendir və hamı eyni şəkildə düşünür. Amma bir dron fikirləşin ki, dronu qaldırırsınız, Port Bakıya gedəndə Port Bakıda tamam başqa bir mənzərədir. Fəvvarələr meydanına gedəndə orada tamam başqa bir mənzərədir. Onu sürürsünüz hansısa bir Şiə məscidinə, girir içəri o drona təsəvvür edin. Orada tamamilə başqa bir atmosfer var və tamamilə başqa şeylər düşünürlər. Onu sürürsünüz tutaq ki, hansısa rayona, orada tamamilə başqa bir mənzərədir. Orada insanlar tamamilə başqa düşünür. Və liderlik fəaliyyəti ilə məşğul olan insan öz qruplarını müəyyənləşdirəndən sonra tez-tez bu bacarından istifadə eləməlidir. Çıxıb geniş mənzərəyə baxmalıdır ki, nə baş verir, mən haradayam və mən buradakı qruplara necə təsir edə bilərəm, sonra yenidən qayıtmalıdır oyuna. Eyni şey misalı futboldan da vermək olar. Məsələn, mən liseydə oxuyanda həmişə futbolda problem olurdu ki, başımı salırdım, top düşdü ayağıma, qaçırdım düz qapıya tərəf. Amma yaxşı oyuncu nə edəməlidir? Başını qaldırıb baxmalıdır ki, mən bu pası kimə versəm, o qolu daha tez vura bilər. Siyasətdə də eyni şəkildə ən çox buraxılan səhvlərdən biri odur ki, insan bir çoxları sosial şəbəkələrdəki dostluqlarını da özü kimi düşünənlərdən ibarət edir. Sonra ünsiyyətdə olduğu insanları da özü kimi düşünənlərdən ibarət edir və yanlışlıqla elə bir tələyə düşür ki, hamı mənim kimi düşünür və öz mesajlarını səsləndirir və sonra nəticədə nə olur? Görəndə ki, ona kifayət qədər dəstək yoxdur, bir ruh düşünür, yaşayır ki, bu xalqa nə bilim, başa salmaq olubdur, bu xalq nə bilim, getmir arxasınca, bizi yarı yolda qoydular, nə bilim, çıxmadılar meydanlara və s. və s. Halbuki, eyvana çıxılsa və görülsə ki, o xalq harada, nə ilə məşğul olur, onların tələbləri nədir, onların dəyərləri nədir, bu mesajı mən onlara hansı şəkildə versəm həzm eləyərlər, hansı şəkildə versəm həzm eləməzlər, bəlkə də o səhvlər olmazdı. Məsələn, misal verim o həzm eləməklə bağlı və
heyvana çıxmaqla bağlı. Bu yaxınlarda bir dənə qrup yaradılır Facebookda. Avropada subayları bir-birinlə tanışırlar. Və orada dünən qrupa girmişəm, baxmaq üçün ki, ümumiyyətlə, subay olan nələr baş verir. Ümumiyyətlə, heyvana çıxmaq üçün, baxmaq ki, bir neçə min nəfər bir qrupda toplaşıb, bu qrup nə ilə məşğul olur. Məsələn, orada bir xanım canlı yayım edir və qoşur insanları bir-birinə. Orada qrupa baxdım, gördüm ki, oran mən girib hansısa siyasi bir mesaj desəm, dərhal məni linç edirlər və ümumiyyətlə kənarlaşdırırlar. Mən sadəcə bir, mən bir dənə sadəcə sual soruşdum ki, bu canlı yayımı başqa yerdə də paylaşmaq olarmı? Belə o qədər böyük bir müqavimətlə rastlaşdım ki, mən orada biraz da temperaturu artırsaydım, indi bu temperaturu artırmaq nədir onu deyəcəm, dərhal neytrallaşa bilərdim və gələcəkdə mənim səsləndirdiyim hansısa bir öz gündəliyimdə olan bir məsələ ilə bağlı ki, tutaq ki, yol polisləri ilə bağlı hansısa bir addım atmaq istəyirəm və mənə o qrupun dəstəyi lazımdır. Mən deyəndə artıq onlar məni eşitməzlər. Yəni, eyvana çıxıb o mənzərəni görürsən, görürsən ki, burada belə bir qrup var və bunlar bununla məşğul olur. Ondan sonra yenidən qayıtmaq lazımdır öz yerinə, o informasiyanı bilib, sadəcə düşünmək lazımdır o informasiyanı necə istifadə edə bilər. Temperaturu qaldırmaq məsələsi dedim, o da Hayfetsin dediyi məsələlərdən biridir ki, müxtəlif qruplarda sizin haqqınızda gizlənmiş belə deyək, perspektivlər ola bilər. Sizin haqqınızda nəsə düşünürlər, amma demirlər üzünüzə heç vaxt. Bu geniş mediasda da ola bilər siyasətdə və yaxud da ki, indi auditoriyadan çox adam gəlsdir, kiçik miqyasda da hansısa liderlik təşəbbüsündə ola bilər. Məsələn, tutaq ki, siz hansısa universitetdə oxuyursunuz və istəyirsiniz universitet tələbələri yataqana ilə təmin olunsun. Yəni, sizin gündəliyiniz ancaq bu misal üçün. Siz qrup yoldaşlarınızda hansısa təşəbbüs irəli sürürsünüz və deyirsiniz ki, gəlin imza toplayaq və s. və s. Amma bilmirsiniz ki, onlar sizin haqqınızda nə düşünür, mövzu haqqında nə düşünür. Belə gizli perspektivləri üzə çıxarmaq üçün müəyyən qədər konflikt yaratmağı bacarmalısınız. Elə bir konflikt yaratmalısınız ki, ortada bir gərginlik olsun və sizin haqqınızda düşündükləri, üzə çıxarmadıqları gizli perspektivləri üzə çıxarsınlar. Siz bunları biləsiniz və ona uyğunda adekvat cavabları hazırlayasınız. Məsələn, dəfələrlə olub, bunu bilərək eləyənlər də olur, bilmədən eləyənlər də olur. Hansısa siyasi partiya ilə bağlı bir tənqidi şey yazırsınız. Həddən artıq fərqli-fərqli ittihamlar işləyirsiniz ki, hə, sizi nə bilim, həbsdən buraxanda nə bilim, öhdəlik götürmüşsünüz ki, filan partiyaya qarşı kampaniya yaparsınız. Nə bilim, sizi göndəriblər filan təşkilata ki, gedib ora üzv olasınız, oranı içərdən dağılasınız. Nə bilim, biz bilirik siz nə eləmək istəyirsiniz, siz ənənəvi müxalifəti belə eləmək istəyirsiniz və s. Yəqin ki, yaşamışsınız çoxlarınız və yaxud da ki, müşahidə eləmişsiniz. Yəni, çox yaşamışsınız. Siz görürəm, ya, bu günlərdə başqaları da yaşayır. Məsələn, Nahid Cəhvarov bu günlərdə kimsə deyir, siz deyiniz deyəsən. Müsavatla bağlı bir şey yazıb, o yazışmanı belə oxuyanda görürsən ki, artıq hansı ittihamlar səslənir ki, hökumət əslində səni göndərib ora, Avropadakı mühacirlərin arasında dağını salmağa və s. və s. Amma bu temperaturu, əgər liderlik fəaliyyətində məşğul olan şəxs, gənc, müəyyən bir diapazonda saxlamağa bacarırsa, bu çox faydalı bir şeydir. Yəni, həddindən artıq çox olsa zərərlidir, çünki artıq münasibətlər korlanacaq. Da ki, mən real haqqında nəsə yazıram, realçılar gəlir, məni tənqid edir, mən onlara çox kəskin belə deyək, ifadələr işlədirəm. Münasibət korlanırsa, artıq bu faydalıdır, o diapazondan yuxarı çıxdı. Diapazondan aşağı qalırsa, bu da zərərlidir, çünki hər şey yaxşıdır. Natiq bəy məni tərifləyir, mən Natiq bəyi tərifləyirəm, yaxşıdır, hər şey yaxşıdır. İrəli gedən heç bir şey olmur. Amma müəyyən bir diapazonda həmişə o gərginliyi saxlamaq lazımdır. Yəni, tənqid olunur, gərginlik artır, Natiq bəy real bizim haqqımızda, biz onlar haqqında və yaxud müxalifət iqtidar haqqında, iqtidar müxalifət haqqında öz düşündüyü, gizli saxladığı, üzə çıxarmadığı perspektivləridir və ondan sonra da həmin belə deyək, səsləndirilmiş fikirlərə liderliklə məşğul olan şəxs fikirləşir ki, mən buna necə reaksiya verməliyəm? Məsələn, müsavatçılar mənim haqqımda belə düşünürsə, mən buna gələcəkdə necə reaksiya verməliyəm ki, mənim aparmaq istədiyim işdə onlar tərəfdar olsun, nəinki bizə mane olsunlar.
Bir də zərərsizləşmədən, belə deyək, öldürülmədən və yaxud da ki, başqa şeylərdən ümumiyyətlə neytrallaşmadan qorunmaq üçün insan rolu ilə şəxsini həmişə ayırt edilməli, bacarmalıdır. Yəni, siz universitetdə bayaq dediyim kimi tutaq ki, yataxananın verilməsini qaldırırsınızsa, rektorluq tərəfindən və yaxud da ki, hansısa tələbələr tərəfindən, tələbə həmkarlar tərəfindən üzləşirsinizsə, bunu şəxsi qəbul etməməlisiniz ki, bu mənə qarşıdır. Məmmədə qarşıdır, Leyləyə qarşıdır, Nigarə qarşıdır. Düşünmək lazımdır ki, bu mənim səsləndirdiyim fikrə qarşıdır. Çünki onu şəxsi olaraq qəbul elədiyiniz anda artıq bitmişsiniz. Müəyyən müddət dözə bilərsiniz o tənqidlərə. Tutaq ki, hökuməti tənqid edən bir müxalif fəal gəlib bir status yazır ki, niyə Avropaya biz vizası gedə bilmirik, Gürcüstan gedir. Altında bir 100 nəfər troll yazanlar ki, bəs siz erməni pərəz, təbim, xarici qara qüvvələr işləyən, vətən xainləri filan filan. Onu əgər həmin şəxs qəbul eləsə ki, bu mənə qarşıdır, məni cəmiyyət belə görür və s. avtomatik olaraq bitir və ikinci dəfə öz gündəliyində olan məsələni o əminliklə səsləndirə bilmir. Amma düşünəndə ki, mən bu fikirlərlə ona görə üzləşirəm ki, mən bu məsələni insanların narahat edən, komfort zonasından çıxarmağa çağıran fikirləri səsləndirirəm və məhz buna görə məni erməni pərəst adlandırırlar, məhz buna görə qeyri vətənpərvər adlandırırlar, məhz buna görə erməni dərmanına su tökən adlandırırlar. Onda həmin adam rahat olur ki, bu mənlə bağlı bir şeydir. Sabah mən gedib evdə otursam, bu sözləri eşitməyəcəm. Necə ki, futbol meydanında ən çox söylən kimlər olur? Ayağında top olur, vura bilmir, bütün stadion onu söylür. Halbuki ehtiyat oyuncular skamyasında otursa, heç kim demir ki, o oturmuş ehtiyat oyuncular skamyasında stadion onu söylür. Kimisə təhqir edirsə və yaxud söylürsə və yaxud hansısa müqamət özləşirsə, deməli, top onun ayağındadır. Onu həmişə lider başa düşürsə ki, mənə səslənən ittihamlar mənim şəxsimlə bağlı deyil və mənim səsləndirdiyim mövqe ilə bağlıdır, onda həyatı daha rahat olur. Və eyni zamanda bu nəyə görə də yaxşıdır? Çünki bayaq dediyim, qeyri-formal liderlik ola bilər sizdə. Bəzən də olur ki, formal olaraq siz hansısa vəzifəni təmsil edirsiniz və o qədər uzun müddət o vəzifədə qalırsınız ki, o qədər uzun müddət həmin gündəlikdə olan məsələ ilə məşğul olursunuz ki, artıq özünüzlə o rolunuzu eyniləşdirməyə başlayırsınız. Adamlar olur ki, məsələn, 20 il hansısa bankın direktoru olur, idarə heyətinin rəhbəri olur. Sonra onu işdən çıxarırlar. O hər yerdə gedəndə özünü təqdim edir ki, mən nə bilim, Mahmud Bankın idarə heyətinin rəhbəri, mən Mahmud Bankın rəhbəri, mən Mahmud Bankın rəhbəri. Bir gün onu Mahmud Bankdan çıxaranda yaxınlaşır, deyir, mən nə bilim, Hüseynov Həsən. Fikirləşir, deyir, yox, nəsə mən həmin adam deyiləm. Mən artıq özümü bank rəhbəri kimi təqdim edə bilmirəm. Mən Hüseynov Həsən kimi heç kiməm. Dünənə qədər mən gedirdim harasa, məni hörmətlə qarşılayırdılar, amma bugün hörmətlə qarşılamayır. Və yaxud, məsələn, müxtəlif ölkələrdə prezidentlər, tutaq ki, Zimbabvədə Mugabe bu yaxınlara qədər əlini masanın üstünə vururdu bir dəfə, deyirdi, filan generalı asın, gedib hamı əmri icra edirdi. Amma bir həftə keçir, adam nəsə deyir, adama bir vaxt verirlər ki, istefa ver, yoxsa səni çıxarır. Yəni, o formal avtoritetini itirmiş şəxs, əgər özü ilə rolunu eyniləşdirirsə, mən artıq heç kiməm, onun özü də bir neytrallaşma belə deyək də, səbəbidir. Və axırda, qısaca indi bir fikirə də deyim, sonra sual cavabı keçək. Bunlardan qorunma yollarından bir şey də Azərbaycan dilində bilmirəm nədir, confident deyirlər, saxlamaqdır. Yəni elə bir şəxsdir ki, sizin bütün dərdlərinizi dinləməlidir, amma bir şərtlə ki, sizi mühakimə eləmədir. Yəni siz ona ən gizli şeylərinizi danışırsınız ki, bax, burada bu səhv elədim, mən bu işi görmək istəyirdim, tutaq ki, universitetdə yataqana üçün getdim, bunu elədim, onu elədim və burada elə bir səhv elədim ki, tutaq ki, bunu mən başqa yerdə desəm, utanaram, məni alçaldarlar və s. Amma mən bu addım atmışam. O adam sizi dinləməlidir, mühakimə etmədən.
hər bir insan həyatında, yəni liderliklə məşğul olan bir insanın. Çünki bu olmasa həm fiziki olaraq, həm də ki mənəvi olaraq tükənmə ehtimalınız daha çoxdur. Hələ ki bunlar sual cavab varsa. Birinci sualı mən verim. Cəmiyyətdə çox təsəvvür formalaşıb ki, lider məhz şəxsdir. Sizcə lider tək şəxsdirmi, yoxsa bir funksiyadırmı? Yəni, elə bir situasiya yarana bilər ki, o funksiyaya çevirilsin, yəni şəxsdən kənarlaşsa. Bu birinci sualımdır. İkinci sualım da ondan ibarətdir ki, siz bayaq dediniz o eyvana çıxmaq çox maraqlı, bənzətməli, çox xoşuma gəldi. Onu əvvəl də eşitmişdim, yeri gəlmişdim. Bu eyvana çıxanda siz məcbursunuz, əgər siyasi liderlikdən söhbət gedir ki, hamının xoşuna gələsiniz. Yəni, bu mümkündürmü həm? Həm mümkündürmü, həm də lazımdır. Birinci sualla bağlı, yəni mən əvvəl sizi kimi düşünürdüm ki, daha doğrusu çoxluq kimi düşünürdüm ki, lider şəxsdir. Həddindən artıq çox belə deyək, məqalələr oxunurdu ki, yazılırdı ki, insanlar lider doğulur, yoxsa lider olmalıdır və s. Amma Heifetz'in dediyi odur ki, liderlik bir fəaliyyətdir. Mən ona görə bayaqdan lider sözündən qaçıb, liderliklə məşğul olan şəxs deyirdim və yaxud liderlik fəaliyyətlə məşğul olan şəxs deyirdim. Liderlik onun dediyinə görə futbol oynamaq kimi, musiqiyə qulaq asmaq kimi, kitab oxumaq kimi bir fəaliyyətdir. Yəni siz bunu özünüz seçirsiniz ki, mən bununla məşğul olmaq istəyirəm, yoxsa yox. Tutar ki, hansısa işlədiyiniz qurumda və yaxud da ki, hansısa təhsil aldığınız qurumda bir məsələ ilə bağlı siz seçə bilərsiniz ki, bax, bu məsələ ilə bağlı mən liderlik fəaliyyətliyində məşğul oluram. Bu məsələ bitdi, mən artıq məşğul olmuram. Amma nəyə görə insanlar bunu belə çox vaxt liderlik fəaliyyəti ilə şəxsi eyniləşdirirlər? Ona görə ki, bəzən ortada olan, gündəmdə olan, gündəlikdə olan məsələ o qədər böyük məsələ olur ki, və onun reallaşması o qədər uzun müddət çəkir ki, artıq insanlar həmin o fəaliyyətlə həmin şəxsi eyniləşdirir. Məsələn, İlqar Məhmədov deyir ki, cümhuriyyəti bərpa etməliyik. Təbii ki, bu 10 gündə bərpa olunan məsələ deyil və yaxud da ki, bir ayda bərpa olunan məsələ deyil. Tutaq ki, tələbələrin təqaüdləri artırılsın tələbi ilə eyni tələb deyil. Kimsə deyir ki, mən istəyirəm universitetdə, nə bilim, yeməkxana çalışsın. Bu tələbi irəli sürə bilər, liderlik fəaliyyəti ilə məşğul ola bilər. Bir ay sonra universitetdə yeməkxana açıla bilər. Artıq həmin şəxs liderlik fəaliyyətini saxlayır ki, mənim gündəliyimdə olan bir məsələ var idi. Yeməkxananın açılması. Açıldı yeməkxana, mən razıyam, tələbələr razıdır və səlam. Amma bəzən bu o qədər uzun bir proses olur ki, tutaq ki, Ermənistan Azərbaycan arasında sülhə nail olmaq. Kimsə bunu qarşısına, gündəliyinə yazıb ki, mənim məsələm budur və uzun müddət mən hər iki tərəflə danışıqlar aparacağam və hər iki xalq arasında yaxınlaşma yaratmaq istəyirəm və elə bir nəticəyə gəlmək istəyirəm ki, hər iki qonşu dövlət və qonşu xalq sülh içində yaşasın. Bu, o qədər uzun çəkə bilər ki, həmin şəxs avtomatik olaraq həmin fəaliyyətlə eyniləşdirilə bilər. İkinci sual, eyvana çıxanda məcbur deyir ki, hamıyla, hamının xoşuna gələ bilərsiniz. Sadəcə olaraq, siz bu sualı soruşmalısınız ki, mən attığım addımlarda kimi məyus edəcəm? Çünki kimisə mütləq məyus eləməlisiniz. İndi burada lövhə yoxdur, bir diaqram var. Bəzi tələbə yoldaşlarımız ona hətta pizza deyirdilər, pepperoni pizzası. Çünki siz sistemi əslində qurursunuz müxtəlif fraksiyalardan ki, məsələn, ortadakı məsələdir və bunun ətrafında kimlər var. Məsələn, nə deyək, hələ Ermənistan-Azərbaycan arasında Dağlıq-Qarabağ münaqişəsi. Burada tərəfləri siz müəyyənləşdirirsiniz ki, bu tərəflərdən kimlər ola bilər? Siyasi partiyalar, QHT-lər, mətbuat, sonra tutaq ki, qaçqınlar, Azərbaycandakı erməni azlıqlar və s. və s. Və siz eyvandan baxırsınız ki, bu müxtəlif qruplarda kimlər formal və kimlər də qeyri-formal avtoritetdir. Elə adam ola bilər ki, Mətbuat Şurasının rəhbəridir, amma onun nüfuzu hansısa qəzetin redaktorundan və yaxud da ki, hansısa blogerin nüfuzundan daha şanlıdır. Siz sadəcə baxırsınız ki, həmin o fraksiyada ən nüfuzlu şəxs kimdir? Mənim bu işi həyata keçirməyim üçün o şəxsin dəstəyi mənə lazımdır, yoxsa yox. Eyni zamanda siz fikirləşməlisiniz ki, mən onunla əməkdaşlıq edəsəm.
mesajı bu şəkildə qoysam, bu kimləri məyus edəcək? Mütləq kimlərsə məyus olacaq. Bu fəaliyyətlə məşğul olan şəxs isə özü eyvanda onu müəyyənləşdirməlidir ki, mənim addım kimi məyus edəcək və mən o məyus olmaya razıyam, yoxsa yox. Hətta çox kiçik bir şeydir olsa belə də, məsələn, tutaq ki, oğlan və qızdır, birinin babası, obisinin babası ilə nə varsa dava eləyib, uzun illərdə nəsillər arasında bir narazılıq var, amma bir-birlərini sevirlər. Eyvana çıxır və görür ki, qızın əmisi, dayısı bir tərəfdə, nə bilim, tutaq ki, onların qonşuları bir tərəfdə, bizim tərəfdə kimlər var və s. O sual soruşmalıdır, mən kimi məyus eləyəcəm, ailədə filan şəxsləri. Amma mən doğrudan evlənmək istəyirəm, həmin şəxslə yoxsa yox, hə. Onda deməli, əvvəlcədən hesablamalı ki, kimləri məyus eləyəcək və mən onu qəbul edirəm bu gündəlikdə olan məsələnin həll olunmaq üçün, bəli, adımlandır.